Şəffaf, ədalətli seçkilər ölkə vətəndaşlarının siyasi iradəsini, arzusu və istəklərini əks etdirir. Dünyada seçkilər ilk dəfə eramızdan əvvəl 4-cü-5-ci əsrlərdə qədim Yunanistanın şəhər dövlətlərində baş tutub. Orta əsrlərdə kilsədə dini rəhbərlərin müəyyənləşdirilməsində seçkidən istifadə olunub. 1789-cu ildə isə ilk dəfə olaraq seçki hüququ Fransa'da təsdiq edilib. Bundan sonra Avropanın bir sıra inkişaf etmiş dövlətlərində seçki hüququndan istifadə edilməyə başlanılıb. Lakin bu seçkilər heç də demokratik olmayıb. Çünki seçkilərdə ancaq mülkü, torpağı, əmlakı çox olan şəxslər seçilə və ya səs verə bilərdi. Hətta 3-4 əmlakı olan şəxsin 3-4 dəfə səs vermək hüququ var idi. Həmin illərdə seçkilərdə ancaq kişilər iştirak edib. Azərbaycan ərazisində keçirilən və azərbaycanlıların iştirak etdiyi ilk seçki isə 1865-ci ildə kənd cəmiyyətləri haqqında qanundan sonra elə həmin il keçirilib. Yaşı 25-dən yuxarı olan kəndlilər 3 illik müddətinə vahid kənd idarəsinə seçilirdi. Tarixə nəzər salsaq, dünyada qadına seçki hüququnu verən ilk dövlət 1893-cü ildə Yeni Zelandiya olub. Avropada qadınların səs vermək hüququnu tanıyan ölkələrin sırasında başda Norveç, Finlandiya və Islandiya kimi ölkələr gəlir. Azərbaycan Xalq Cümhuriyyəti 1918-ci ildə qəbul etdiyi istقلال bəyanatması ilə bərabər hüquqluluq prinsipinin Seçilmək və seçilmək hüququnun təsbiti ilə yanaşı, həm də Şərqdə ilk dəfə qadına səs vermə imkanı vermiş oldu. Müqayisə üçün bildirək ki, Amerika Birləşmiş Ştatlarında qadınlara ilk dəfə 1920-ci ildə seçmək hüququ verilib. İndi Avropanın qabaqçıl ölkələrindən sayılan Fransa da qadınların səs vermə hüququ yalnız 1944-cü ildə İsviçrədə isə 1971-ci ildə qəbul edilib. Bir sözlə, şərqdə qadına seçki hüququ verən ilk dövlət kimi tarixə düşən Azərbaycan da göründüyü kimi seçki mədəniyyəti ilə 19-cu əsrin ikinci yarısından var. Azərbaycan xalqı azad, sərbəst, demokratik seçki keçirməyi yaxşı bacarır. 27 ildən sonra düşmən üzərində tarixi zəfər çalan, müstəqillik tarixində ilk dəfə ərazi bütövlüyünü təmin edən bütöv Azərbaycan hazırda növbəti seçkilərə şahidlik edir.